Merhaba herkese, salamlayıram. Bugün biz sizinle 5-ci sinif riyaziyyat dərsindəki onluq kəsrlərin yuvarlaqlaşdırılması mövzusuna baxacağıq və ona aid misal və məsələlərin həllini birlikdə həll edəcəyik. İlk öncə onluq kəsrlərin yuvarlaqlaşdırılması mövzusu haqqında danışmaq istəyirəm. Onluq kəsrlərin yuvarlaqlaşdırılması natural ədədlərin yuvarlaqlaşdırılmasına oxşar qaydada aparılır. Məsələn, bizə verilmiş hansısa bir onluq kəsri yuvarlaqlaşdırmaq üçün ilk öncə hansı mərtəbəyə qədər yuvarlaqlaşdıracamsa həmin mərtəbədəki rəqəmi qeyd etməliyəm. Məsələn, mən təkliklərə qədər yuvarlaqlaşdıracam. Bu onluq kəsrinin təkliklər mərtəbəsindəki rəqəmini qeyd edirəm. Daha sonra isə qeyd etdiyim rəqəmdən sağda gələn rəqəm 4-dən böyükdürsə, onda qeyd etdiyim rəqəm, qeyd etdiyim rəqəm 1 bant artırıram. Yox, əgər 4-dən kiçikdirsə, onda həmin qeyd etdiyim rəqəmi olduğu kimi saxlayıb, digər rəqəmləri 0-a çevirirəm. Bunun üçün məsələn, 1627 onluq kəsrini təkliklərə qədər yuvarlaqlaşdırarkən təkliklər mərtəbəsində dayanan rəqəm 3-dür. Sağda gələn rəqəm 6-dır. 6 4-dən böyük olduğuna görə 3-ü bir bax artırıram. Digər rəqəmləri isə 0-a çevirirəm. Bu da 474-ə bərabərdir. Məsələn, 473-dən 1627 onluq kəsrini 1/1-lərə qədər yuvarlaqlaşdırmaq üçün 1/1-lər mərtəbəsində dayanan rəqəmin altından xətt çəkirəm. Ondan sağda gələn rəqəm 4-dən böyükdürsə, onda həmin rəqəm bir vahid artırır. Gələn rəqəm 7-dir. 7 4-dən böyük olduğuna görə 2-ni bir vaxta artıracam 3. Sağdakı bütün rəqəmlər isə 0-a çevriləcək. Bu da 473-dən %63-ə bərabərdir. Daha sonra məsələn 1627 onluq kəsrini 1/1-lərə qədər yuvarlaqlaşdırmaq tapşırılırsa bizə 7-dən sonra gələn rəqəm göründüyü kimi 0-lardır, 4-dən kiçikdir. Olduğu kimi saxlayacaq. Elə isə artıq öyrənmə tapşırıqlarındakı misal və məsələləri həll etməyə keçək. Misal 1. Ədədləri təkliklərə qədər yuvarlaqlaşdırmaq tapşırılıb bizə. Misal 1. A bəndindəki rəqəmimiz 79-dan %86-dır. Təkliklər mərtəbəsindəki rəqəmi qeyd edirəm. 9. 9-dan sağda gələn rəqəm 8 4-dən böyük olduğuna görə 9-u bir vaxta artırıram. Digərlərin 0-a çevirirəm. Bu da 80-ə bərabərdir. Daha sonra 6-dan %89 onluq kəsrini təkliklər mərtəbəsində dayanan rəqəm 6-dır. 6-dan sonra gələn rəqəm 8, 4-dən böyük olduğuna görə 6-nı bir vaxt artırıram, digərlərin 0-a çevirirəm. 1.9 Təkliklər mərtəbəsinə dayanan rəqəm 1-dir. 1-dən sonra 0 gəlir, 0, 4-dən kiçik olduğuna görə 1 olduğu kimi saxlayırıq. %78-dən %65 onluq kəsri. Təkliklər mərtəbəsində dayanan rəqəm 8-dir.
8'den sadəcələn rəqəm 6, 6 4-dən böyük olduğuna görə 8-i bir vahidə artırıram. %77 onluq kəsri. Təşrişlər mərtəbəsində dayanan rəqəm 1-dir. 1-dən sadəcələn rəqəm 7, 4-dən böyük olduğuna görə 1-i bir vahidə artırıram 122. Digər rəqəmlər 0 edilir. 19'dan %18 onluq kəsrinə. Təşrişlər mərtəbəsində dayanan rəqəm 9-dur. 9-dan sonra gələn rəqəm 1, 4-dən kiçik olduğuna görə. 19-dur. 750 tam %18 onluq kəsri. Təşrişlər mərtəbəsində dayanan rəqəm 0-dır. 0-dan sadə gələn rəqəm 1, 4-dən kiçik olduğuna görə 0 olduğu kimi qalır. 750 bölü 0. Bərabər də 750-yə. İkinci misalda. İkinci misalda bizə ədədlər verilib, onlar 10 da birlərə və təşrişlərə qədər yuvarlaqlaşdırmaq tapşırılır. İlk öncə verilmiş ədədləri mən 10 da birlərə, daha sonra isə təşrişlərə qədər yuvarlaqlaşdıracağam. 12 tam %72 onluq kəsrini 10 da birlərə qədər yuvarlaqlaşdıran zaman 10 da birlər mərtəbəsindəki rəqəmi qeyd edirəm. Sadə gələn rəqəm 4-dən kiçik olduğuna görə 7 olduğu kimi qalır. 3-dən %18 onluq kəsri. 10-da birlər mərtəbəsində dayanan rəqəm 1. 1-dən sadə gələn rəqəm 8, 4-dən böyük olduğuna görə 1, 1 vaxt artırılır. 2, 0 edilir. 121 tam %92 onluq kəsri. 10-da birlər mərtəbəsində dayanan rəqəm 9-dur. Sadə gələn rəqəm 2, 4-dən kiçik olduğuna görə 9 olduğu kimi qalır. 121 tam %9. 34 tam %85 onluq kəsri. 10-da birlər mərtəbəsində dayanan rəqəm 8-dir. 8-dən sadə dayanan rəqəm 5, 4-dən böyük olduğundan 34 tam %9. 0-dan 1000-də 687 onluq kəsri. 10-da birlər mərtəbəsində dayanan rəqəm 6-dır. 8, 4-dən böyük olduğuna görə 6 bir vaxt artırılır. 0-dan 10-da 7. 0-dan %9 onluq kəsri. 10-da birlər mərtəbəsində dayanan rəqəm 0-dır. 9, 4-dən böyük olduğundan 0-dan 10-da. 50-dən %91 onluq kəsri. 10-da birlər mərtəbəsində dayanan rəqəm 9, sağda dayanan rəqəm 1, ona görə 4-dən kiçik olduğuna görə 9 olduğu kimi qalır. Bu da bərabər 50-dən 9-a. 1 bəndində isə verilmiş onluq kəsirləri təşrişlərə qədər yuvarlaqlaşdırmaq tapşırılıb bizə. Təşrişlər mərtəbəsində dayanan rəqəmi qeyd edirəm. 2. Sağda gələn rəqəm 7, 4-dən böyük olduğundan 13-dən. Təşrişlər mərtəbəsində dayanan rəqəm 3-dür. Sağda gələn dayanan rəqəm 1, 4-dən kiçik olduğundan 3 olduğu kimi saxlayıram. Təşrişlər mərtəbəsində dayanan rəqəm 1-dir. 1-dən sağda gələn rəqəm 9, 4-dən böyük olduğundan 122-dir.
Təşəkkülün mərtəbəsində dayanan rəqəm 4-dür. 4-dən sağda dayanan rəqəm 8, 4-dən böyük oldu. Bundan 35-dən. Təşəkkülün mərtəbəsində dayanan rəqəm 0-dır. 0-dan sağda dayanan rəqəm 6, 4-dən böyük oldu. Bundan 1-ə bərabərdir. Təşəkkülün mərtəbəsində dayanan rəqəm 0-dır. 0-dan sağda dayanan rəqəm 0, 4-dən kiçik olduğundan 0 olduğu üçün saxlayıram. Təşəkkülün mərtəbəsində dayanan rəqəm 0-dır. 0-dan sağda dayanan rəqəm 9, 4-dən böyük olduğundan 51-dir. Üçüncü misalda isə yuvarlaqlaşdırmanı ədəd 9 üzərində onun kəsirləri uyğun 2 ədəd arasında yerləşdirməsini göstərməklə təqdim etməyi tapşırılır. 1,8 ədədini təşkilçilərə qədər yuvarlaqlaşdırmaq tapşırılır. 1,8 ədədi ədəd 9-da 1 və 2 ədədlər arasında olduğundan 1 bölgünün qiymətini 0,1 qəbul etsəm, 1,1, 1,2, 1,3, 1,4, 1,9 və nəhayət 2. 1,8 burada, 1,1, 1,2, 1,3, 1,4, 1,5, 1,6, 1,7, 1,8 burada dayanacaq. Və bu, buradan görürəm ki, ədəd 9 üzərində 1,8 onluq kəsri 2-yə daha yaxın yerləşəcək. Bunun üçün də 1,8-i təşəkkülərə qədər yuvarlaqlaşdıran zaman 2-yə bərabər olacaq. 1,32 onluq kəsrini 10-da 1-lərə qədər yuvarlaqlaşdırmaq tələb olunur. Görürəm ki, 1,30 və 1,40 ədədlər onluq kəsrlər arasında yerləşir. 1,32 onluq kəsri. Bunun üçün də 1,31, 1,32 burada qeyd etsən 1,32-ni, 1,30-a daha yaxın olduğunu görə etsən. 0,456 onluq kəsri. 1/1-lərə qədər yuvarlaqlaşdırmaq tapşırılıb. 0,456 onluq kəsri, 0,450 və 0,460 onluq kəsrlər arasında yerləşir. 451, 0,451, 451, 452, 453, 454, 455, 456 da burada yerləşir. Və bu ədəd 9 üzərində görürəm ki, 0,456 onluq kəsir, 0,460 onluq kəsirinə daha yaxın yerləşir. Məsələ 4. Məsələ 4. Samirin avtomobili hər 100 kilometrə 7,85 litr benzin işlədir. Avtomobilin 1000 kilometr yola işlətdiyi benzinin miqdarı təxminən 70 litrdir. Fikri doğrudur mu? Bu fikrin doğru və ya yanlış olduğunu bilmək üçün ilk öncə 1000 kilometrə işlətdiyi benzinin miqdarını tapacağam. 100 kilometrə 7,85 litr benzin işlədirsə, min kilometrə nə qədər benzin işlədir? X litr desəm. Min kilometrdə 100 kilometr 10 dənə olduğundan 10 dənə olduğundan deməli, min kilometrdə işlətdiyi benzinin miqdarı 100 kilometrdə işlətdiyi benzinin miqdarının 10 dənə çox olacaq. Əvvəlki mövzularda öyrəndiyimiz kimi hansısa bir onluq kəsri ona vurmaq üçün sıfırların sayı qədər vergi sağa sürüşdürülür. Buradaysa burada olacaq. 78,5 litr. Daha sonra isə 78,5 litri yuvarlaqlaşdırıram. Təşəkkülə qədər yuvarlaqlaşdıracam əlbəttə ki. Təşəkkülə mərtəbəsində dayanan rəqəm 8-dir.
8-dən sağda dayanılır, yəni 5-4-dən böyük olduğuna görə 8-1 vaxt artırılır. 79, bu da bərabərdir 79-a. Deməli, Samirin avtomobili hər 1000 kilometrə təxminən 79 litr benzin işlədilmiş. Fikir səhv imiş. Salam. Fikir doğru deyil. Doğru deyil. Misal 5, misal 5-də bizə 1, 3, 5, 4, 6 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə yazıla bilən 50-dən kiçik ən böyük onluq qəsri onda birlərə qədər yuvarlaqlaşdırmaq tapışılır. Bu ədədlər rəqəmlərdən 50-dən kiçik ən böyük onluq qəsri düzəltmək üçün 46 tam 1531. Bu onluq qəsri onda birlərə qədər yuvarlaqlaşdırsan, onda birlər mərtəbəsində dayanan rəqəm 5, 5-dən sağda dayanan rəqəm 3-dür. 3-4-dən kiçik olduğuna görə 5-i olduğu kimi saxlayın. 46 tam 46 tam onda 5-ə bərabərdir. B bəndində 3 tam onda 5-dən böyük, 3 tam onda 6-dan kiçik, onluq qəsri 100-də 1-lərə qədər yuvarlaqlaşdırın. Elə bir ədəd tapmalıyam ki, 3 tam onda 5-dən böyük olsun, 3 tam onda 6-dan kiçik olsun. Bu onluq qəsirləri 100-də 1-lərə qədər yuvarlaqlaşdıracaq. Bu rəqəmlərdən istifadə etmək 3 tam onda 5-dən böyük, 3 tam onda 6-dan kiçik onluq qəsirləri yazdım. İndi isə onları 100-də 1-lərə qədər üst-üstə yuvarlaqlaşdırmalıyım. 100-də 1-lər mərtəbəsində dayanan rəqəmləri qeyd edirəm. Birdən sonra dayanan rəqəm 4, 4-4-də bərabər olduğundan 3 tam 100-də 51, həndəki 0. Sağda dayanan rəqəm 6-4-dən böyükdür, 3-dən 52. Sağda dayanan rəqəm 1-4-dən kiçikdir. Onun üçün 4 olduğu kimi qalır. 3-dən 54, yanındakisi. 3-dən 54. 4-dən sağda dayanan rəqəm 6-dır. 6-4-dən böyük olduğundan. Bərabər 3-dən 55-ə. Sağda dayanan rəqəm 1, 4-dən kiçik olduğundan. 3-dən 56-ya yandakı. Bərabər 3-dən 56-ya. 4-4-də bərabər olduğundan 6-nın olduğu kimi saxlayacağım. 3-dən 50. C bəndində isə bizə onda birlərə qədər yuvarlaqlaşdırdıqda 4,4 alınan onluq qəsirləri tapmaq tapşırılıb. Göründüyü kimi hər rəqəmdən bir dəfə istifadə etməliyəm. 4,3 yazsam.
3-dən sağda dayanan rəqəm 4-dən böyük olmalıdır ki, bu onluq kəsri yuvarlaqlaşdıran zaman, onda bilərək yuvarlaqlaşdıran zaman 4-4 almışsın. Bunun üçün də 5-6-dan istifadə etməliyəm. Dörtten on binden 3561, dörtten on binden 3516, dörtten on binden 3615, dörtten on binden 3651. Nizə gəlin bu ədədləri yuvarlaqlaşdıraq və həqiqətən də 4.4 alındığımız səhnə şəkildə göstərək. Onda birlərə qədər yuvarlaqlaşdıran zaman 3, sağda dayanan rəqəm 5, dörtten böyük olduğundan 4.4. 4.400-dir, o da 4.4-də bərabərdir. Onda bilən mərtəbəsində dayanan rəqəm 3, sağda dayanan rəqəm 5, 4-dən böyük olduğundan 4.400-dir, o da 4.4-də bərabərdir. Onda bilən mərtəbəsində dayanan rəqəm 3-dür. 3-dən sağda dayanan rəqəm 6, 4-dən böyük olduğundan 3-1 vaxt artırılır. 4.400, o da bərabərdir 4.4-də. Onda bilən mərtəbəsində dayanan rəqəm 3, 3-dən sağda dayanan rəqəm 6-dır. 6, 4-dən 1-1 böyük olduğundan 3-ü 1 vaxt artıracaq. 4.400 bərabərdir 4.4-də. Məsələ 6. 5 dost sifariş etdikləri və qiyməti 24.99 manat olan pizzanın pulunu öz aralarında bərabər bölmək istədilər. Hər biri təqribən neçə manat ödəməlidir? İlk öncə 24.99 onluq kəsrini təkliklərə qədər yuvarlaqlaşdıracağam. Təkliklərə qədər yuvarlaqlaşdıran zaman təkliklər mərtəbəsində dayanan rəqəm 4-dür. 4-dən sağda dayanan rəqəm 9. 9, 4-dən böyük olduğuna bu 4 bir vaxt artıracaq, olacaq 25. Digər rəqəmlər isə 0-a çevriləcək. 25-ə bərabərdir. Daha sonra isə 25 manatı 5 dost arasında bərabər böləcək. Bunun üçün də 25 bölünsün 5. Bərabərdir 5. Zalan. Hər dost 5 manat ödəməlidir. Məsələ 7. Yemişin kiloqramı 1 manat 50 qəpikdir. Tərəzi yemişin kütləsinin 1.975 kiloqram olduğunu göstərir. Yemişin kütləsini tam qədər yuvarlaqlaşdırmaqla alıcının ödəməli olduğu pulu tapın. Yemişin kütləsi 1.975 kiloqramdır. Tam qədər yuvarlaqlaşdıran zaman təkliklər mərtəbəsində dayanan rəqəm 1-dir. 1-dən sağda dayanan rəqəm 9, 4-dən böyük olduğuna görə 1-1 vahid artırılır. 3. Bərabər 2 kiloqram. 1 kiloqram yemişin qiyməti 1 manat 50 qəpikdirsə, iki kiloqram yemiş x manat desəm, 2-ni bölürəm 1-ə, eləyir 2-yi, 1 manat 50 qəpikdə. D
Deməli, alıcı 1 tam 1975 kiloqram yemiş üçün 3 manat pul ödəməlidir. Misal 8. Aşağıdakı çıxıları qızıl zinət əşyalarına aiddir. Bu çıxıları %1-lərə qədər yuvarlaqlaşdırın. Həmin çıxıları mən növbə artıq qeyd etmişəm. %1-lərə qədər yuvarlaqlaşdırın. Mən %1-lər mərtəbəsində dayanan rəqəmləri qeyd edirəm. Üçüncü. Sağda dayanan rəqəm 5. 4-dən böyük olduğunu, 8-i bir vaxt artırıqla, 2 tamın da %90 edir, o da 2 tam %19-a bərabərdir. %1-dən mərtəbəsində dayanan rəqəm 5-dir, 5-dən sağda dayanan rəqəm 8-dir. 8 4-dən böyük olduğuna görə 5 bir vaxt artırıq. %1-lər mərtəbəsində dayanan rəqəm 5-dir. Sağda dayanan rəqəm 3-4-dən kiçik olduğundan 5 olduğu üçün sağ var. %1-lər mərtəbəsində dayanan rəqəm 9-dur. Sağda dayanan rəqəm 9-dur. 4-dən böyük olduğundan bu 9 bir vahid artırır. Sağda dayanan rəqəm 2-dir. 2 4-dən kiçik olduğundan. %49-a bərabərdir. B bəndində isə bizə Ayşə xanım almaq istədiyi üzüyün kütləsi 5-ci bənddə göstərildiyi qədərdir. Yəni 2 tam 4929 qramdır. Bir daha yazsam. Qramdır. Bu ədədi 10-dan 1-lərə qədər yuvarlaqlaşdırmaqla hesabladı. Satıcı bu ədədi 10-dan 1-lərə qədər yuvarlaqlaşdırmaqla hesabladı. Onda bilən mərtəbəsində dayanan rəqəm 4-dür. Sağda dayanan rəqəm 9, 4-dən böyük olduğundan. İki tamında 5 qrammış. 1 qram qızılın qiyməti 7 manatdırsa, 7 manatdırsa, 2,5 qram qızılın qiyməti 1 qismanadır. Bunun üçün də 2,5-i bir qram qızılın qiyməti 70 manatdır. İşte, x bərabərdir. 2,5-i 70-ə vuracaq. Bunun üçün 2,5-i 10-a vurub 7-yə vurmalıyam. Əvvəlki yoruzlarda keçdiyimiz kimi hər hansı bir onluq kəsir ona vurmaq üçün vergül sıfırlanan sayı qədər sağa sürüşdürülürdü, yəni burada olacaq. 25 olsun 7. 25 olsun 7-də 5-i 7-yə vuranda 35, 175 manat edəcək. Deməli, Ayşə xanım 2,5 qram qızla 175 manat pul ödəməlidir. Əziz şagirdlər, bu gün də onluq kəsirlərin yuvarlaqlaşdırılması mövzusuna baxdıq və məsələ və misallar birlikdə həll etdik. Gələn dərslərdə görüşənə qədər. Sağ olun.